Salam hörmətli YouTube izləyiciləri, bugün mənə Çindən növbəti paket gəlmişdir. Paket izləmə nömrəsi yoxdur üzərində, ona görə içərisindəki məhsullar barədə təsəvvürüm belə yoxdur. Deməli, paketin ümumi çəkisi 340 qram qeyd olunmuşdur və içərisindəki məhsulların dəyəri 7 dollar 28 sent məbləğində qiymətləndirilmişdir. İndi isə paketimizi açaq. Görək, nə gəlir. Gördüyünüz kimi budur ki formada bağlanmışdır. Deməli, bunlar termotrubkalardır. Qara rənglidir. Deməli, bunu nadilin üzərinə deməli taxırıq və zajqalkanə və ya alovla istiməklə bu həmin bu termotrubka öz həcmini 2 dəfədən çox kiçildir və nəticədə həmin hissə deməli açıq hissə izolyasiya olunur. Sonra digər məhsulumuz bu cür termoskoçdur, istili skoçu. Bu da yüksək temperatura istiliyə dözümü var. Müəyyən yerləri izolyasiya etmək üçün, yəni kontaktlardan deməli kontaktları birləşmədən qorumaq üçün istifadə olunur. Bu da həmin satıcıdan sifariş olunaraq alınmışdır. Növbəti məhsulumuz həmin bu paketlə gələn multimetrdir. Deməli, ucuz multimetrlərdir bunlar, amma yəni işlətmək mümkündür. İstifadə kitabı bir də şu keçici şunurlar da vardır, naqillər. Müsbət buraya mənfi kom yerinə birləşdirilir. Aha, artıq gördüyünüz kimi bateriyaya da qoyublar. Aferin kitarlara. Gördüyünüz kimi işlək vəziyyətdədir. Adətən göndərilən məhsulların içində Baterika olmur, amma gördüyünüz kimi bunun içində deməli baterika yerləşdiriblər. Diod yoxlamaq yeri səssizdir. Səs yoxdur. Daha doğrusu kontaktları yoxlamaq üçün. Nəysə, səs o işləyir. Bir də 2 ədəd gördüyünüz kimi mən Maşın relesi sifariş etmişəm. Bu maşın relesi əslində bunun təyinatı maşında olmayacaq. Yəni maşın üçün almamışam bunu. Sadəcə olaraq bunu akkumulyator bateriyakalarını əsasən maşın akkumulyatorlarının sulfatasiyasının qarşısını almaqdan ötürü, yəni azaltmaqdan yaxud ləğv etməkdən ötürü istifadə edəcəm. Yəni Cərəyanı bunun vasitəsilə akkumulyatora verdikdə, yəni impulslar vasitəsilə hissə-hissə veriləcək. Bununla da müəyyən eksperimentlərlə, bu üsulla akkumulyator bateriyakalarının tutumunun həcminin artırılmasının mümkün olub-olmamağını yoxlamağa çalışacağım. Onu da qeyd edim ki, bu reli 12 voltla işləyir, 12 voltluq gərginliklə işləyir və cərəyan şiddəti maksimum 40 amperə qədərdir. Üzərini belə istəsəz videonu saxlayıb oxuya bilərsiniz. Və sonuncu bu paketdən gələn məhsulumuz analog ampermetrdir. Gördüyünüz kimi bu ampermetr 0 amperdən 10 amperə qədər olan cərəyan şiddətini yoxluyur, ölçür. Gördüyünüz kimi botlarda paketə qoyulmuşdur. Şunt artıq bunun içərisindədir, yəni 10 amperi şuntu vardır. Bu cür. İndi isə bu məhsulların qiyməti ilə sizi tanış edim. Bu ampermetr 0-10 amperi ampermetrin qiyməti 3 dollar 70 sent təşkil edir. Sonra bu relilərin 2 ədədi
3 dollar 50 sent təşkil edir. Qeyd etdiyim kimi müəyyən eksperimentlərdə istifadə olunacaq. Hətta demək, sudan izolyasiya olmaq üçün də gördüyünüz kimi tamamilə kif formada bağlanmışdır. Bu termoskoçun deməli qiyməti 94 sent təşkil edir. Qeyd edim ki, bunun eni 5 mm, uzunluğu isə 30 metr təşkil edir. Bu termotrubkaların ümumi uzunluğu 10 metrdir. Diametri isə 4 mm'dir. Yəni bu 4 mm diametri daha çox istifadə olunduğu üçün mən bu bir ölçüdə bu formada termotrubkalar sifariş etmişəm. Və sonuncu bu multimetrin qiyməti isə gördüyünüz kimi bateriyayla bir yerdə 4 dollar 35 sent təşkil edir. Onu da qeyd edim ki, bu məhsullar kifayət qədər gec gəlib çıxdı. Hətta mən bunların gəlməyinə ümidimi belə etmişdim. Amma gördüyünüz kimi nəhayət gec də olsa gəlib çıxdı. Təxminən 2 aya yaxın vaxt keçdi. Əvvəlki videomda mən qeyd etmişdim ki, adətən deməli Çindən mallar çox da gecikmir, amma gördüyünüz kimi ilk hadisədir ki, bu qədər uzun müddət gözləməli oldum. Digər sifariş etdiyim məhsullar eBay internet aksiyonundan və AliExpress-dən sifariş etdiyim məhsullar yoldadır. Onlar da gəldikdən sonra onların video cümanını sizə təqdim edəcəm. Bugün təqdimat etdiyim məhsulların linklərini isə videonun aşağı hissəsində yerləşdirəcəm. Maraqlansanız sifariş edə bilərsiniz. Diqqətinizə görə təşəkkür edirəm. Kanalımıza abunə olmağı unutmayın.